Azərbaycanda bu gün sizin iştirakınızla insan hüquqları üzrə işçi qrupu yaradılıbdır. Bununla insan hüquqları sahəsində inkişaf əldə etmək mümkün olacaqmı? Sözsüz ki, olacaq. Bu, birinci bu bərpa idi. 2005-dən 2008-ci ilə bizdə işçi qrupu, insan haqları işçi qrupu yaradılmışdı. Böyünləri bərpası idi. İki nəfər də artıqdan gəldi. Bu, Əl-Məmməd Nuriyev ilə Mirvarı Qəhrəmanlı ora təzə seçilmiş insanlardı. Hesab edirik ki, bu işçi qrupu daha geniş miqyasda tərtib olunacaq. Bu birinci addımdır. Vətəndaş cəmiyyəti ilə deməli, administrasiyanın, prezident administrasiyasının, parlament deputatlarının, hüquq mühafizə orqanlarının, bura prokuraturadır, Ədliyyə Nazirliyidir, MVD-dir, bunların hamısı ilə bir yerdə insan haqlarının pozulması qabağını almaq. Yəni, bu müsbət bir addımdır. Azərbaycan bu gün siyasi məhbuslar üzrə dünyanın bütün demək olar ki, beynəlxalq təşkilatları tərəfindən tənqidə məruz qalan ölkədir. Heç bir nailiyyət olmadı. Yox, nahaq elə fikirləşirsiniz. 2005-dən 2008-ci ilə qədər 177 siyasi məhbus azadlığa buraxmışdı. Ondan başqa da çoxlu insanların məsələləri ilə oradacana həll olunmuşdu. Yəni, o tərkiblə həll olunmuşdu. Bilirsiniz nətəri? Birbaşa o bütün bu bizim işimizi siyasi məhbussa yönəltmək düzgün deyil. Azərbaycanda minlərlə insanın haqları pozulur. Bu məsələlərin hamısını bir yerdə çözməkdən ötəri. Bugün biz çox xoşuma gəldi bu Fuad müəllimin demək ki, İnsan hüquqları üzrə işçi qrupu, yəni o əhatə edəcək hamını. Mən razıyam sizlə ki, bilirsiniz, özünüz də çox gözəl bilirsiniz, niyə 2008-də bu məsələ qapandı. Çünki baskılar oldu, bir neçə adamı, adlarını çəkmirəm, buraxmadılar, bir neçə adamı, 177 nəfərin müqabilində bir neçə adam həbsdən buraxılmamışdı. Onun üstündə jurnalistlər baskı elədilər, getdilər Strasbourg-lu, adı nədir, Avropa Şurasında Strasbourg-un təyin olması o işçi qrupunun işini ixtama verdi. Siz inanırsınızmı ki, Azərbaycanda insan hüquqları sahəsində hansısa böyük müvəffəqiyyətlər əldə olunacaqdır? İslahatlar olmadan. Mən ümid edirəm ki, birinci biz başlayaq. Sözsüz ki, islahatlar olmalıdır məhkəmə sistemində. Sözsüz birinci məhkəmələrdən başlamalıdır. Çünki məhkəmə sistemi, böyünləri, bütün bizim bəlalarımız məhkəmə sistemindən gəlir. Bu birinci. İkinci, hər addım ki, atılır, onların müsbət həmişə bəhrəsi olur. Müsbət olacaqdır, sözsüz ki, olacaqdır. Məsələn, mənim böyünləri, mənim və mənim dostlarımın böyünləri, məndən orada iştirak edən insanların amacı bütün bizim uşaqları, gəncləri həbsxanadan çıxartmaq. Bunun uğrunda da mübarizə aparırıq. Ondan da başqa çox böyük, mühüm məsələlər vardır ki, onları bir adam lazımdır, bu diyaloq vacibdir. Jurnalistin sözünü çatdırmaq, nə bilim, hüquq müdafiəsinin sözünü çatdırmaq, adi insanın sözünü çatdırmaq. Bunlar hamısı bu diyaloqdan asılıdır. Mən ümid edirəm. Mən, məsələn, deyim ki, yox, mən 100% əminəm ki, bu iş olacaqdır, bunu heç kəs deyə bilməz. Mən ümid edirəm ki, bu işçi qrupu nəyəsə nail olacaq. Diyaloq nə vaxt başlayacaq? Çünki 2005-ci il parlament seçkiləri qabağı bu işçi qrupu yarandı. İndi də 2015-ci il parlament seçkiləri qabağı belə bir işçi qrupu yarandı. Mən hesab eləmirəm ki, diyaloq ucu başlayıbdır. Diyaloq başlayıbdır böyündən. Sadəcə olaraq böyünləri texniki işlər keçirildi. Biz indi hazırlayırıq bizim hər bir insan haqqında onun dosyesini. Hamısı hazır vardı. Onları təqdim edəcəyik. Bir-bir onların haqqında rəy toplayacaq bütün iştirakçılarla bir yerdə. Sizin komitənin
rəyinə görə ölkədə nə qədər siyasi məhbus var? Bizdə deməli 27 nəfər var idi, 24-ü çıxıbdı. 4-ü çıxandan sonra 24-ü qalıbdı. Bir də bizdə qanunla deməli həbsdə olanlardı da. Bu Leyla Yunusdu, onun yoldaşıdır, İntiqam Əliyevdi. Bunlara hələ həbs qəti imkan tədbiri çıxmayıbdı. Onları da biz məsələn təklif eləmişik, eləyəcəyik də ki, bu insanları məhkəmə ilə bıraxsınlar. Yəni bu insanları Anar doğdu, yəni Bəşir Anar gəlin çıxdı, bilmədim mən. Anar gəlin, Anar Məmmədlinin. Yəni bunları da məhkəmə ilə bıraxsınlar ki, bu siyahlar daha düzgün olsun. Hətta bu günləri biz məsələn deyəndə ki, hüquq müdafiəçiləri məsələn aldı, biz dedik razıyıq. Cəfərovu buraxın, Emin Hüseynovu buraxın, qoyun iştirak eləsin, İntiqam Əliyevi qoyun iştirak eləsin, bunlar hamısı qatılsınlar bizə, bir yerdə biz bu məsələni həll eləyək. Amma işçi qrupunun iki həmsədri oldu. Niyə məhz hökumətdən və parlamentdən oldu, vətəndaş cəmiyyətindən həmsədri? Yox, vətəndaş cəmiyyətindən sözün düzü verdilər, mənim namizədliyimi verdilər. Mən hesab elədim ki, razı idilər hamısı, amma mən hesab elədim ki, mənim işim çox olduğuna. Özə bilirsiniz nətərdir, onu hamısını, cəmatın hamısını yığmaq, yer tapmaq, nə eləmək, o mənim işim döyürdü, onun üçün də mən imtina elədim. Yoxsa sözün düzü Arzuq Abdullayeva məni təklif elədi, hamı da istəyirdilər səsə qoysunlar, mən imtina elədim. Yox, onlar istəyirdilər 3 nəfər olsun. Mən valla bəlkə də olacaqdır, o qalacaqdır, o birisi qrupa mən atqaz eləmişəm, bəlkə ayrı adamın təklif elədilər, onu bilmirəm. Mən imtina elədim, mənə demişdilər, mən imtina elədim. İşçi qrupu hökumətə hansı təkliflərlə çıxış etmək fikrindədir, xüsusilə vətəndaş cəmiyyət tərəfindən? Vətəndaş cəmiyyətinin məhkəmələrin şəffaf olması, məhkəmələrin heç kəsdən asılılığı olmaması, yəni məhkəmələrin, bütün məsələlər məhkəmələrdə həll olunur. Bu günləri məsələ bir onda deyir ki, bütün qeyri-hökumət təşkilatlarının şotları bağlanıbdır. Yəni bunların hamısının məsələsi duracaqdır orada. Bunların hamısı öz həllini istəyirik ki, orada tapsın. Bizim ümidimiz odur ki, bu məsələlərin hamısını, yəni bu boyda qarşı durma hakimiyyətlə, vətəndaş cəmiyyətinin, vətəndaşların qarşı durması olmasın. Bunun müqabilində bu diyaloq çox vacib idi.